Salam dəyərli kanal izləzləri. Bugünkü mövzumuzda yenə də DİM-in 10-cu sinif test toplusunda olan sualların izahlarını verəcəm. Bu dəfəki mövzumuz C variantında olan sualların izahlarıdır. Video keçməmişdən əvvəl həftə ərzində paylaşılan videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Başlayaq. Suallardan birinci sual. Hansı sözdə dodaqlanan incə saitlərin ahəngi özünü göstərir? Asan sualdır bu. Dodaqlanan saitlər o, u, ö və ü saitləridir. Bunların içərisində o, u qalın, ö, ü incə. Yəni bizə ö və ü yalnız bu saitlərdən ibarət olan sözlər lazımdır. Burada doğru cavab B variantıdır. 2. E yini çöklü sözlərin cərgəsini göstərin. Gülüş sözü Deməli gülmək felindən gülüş yaranır. Güləyən sözü gülmək felindən güləyən yaranır. Güllük sözü gül ismindən güllük yaranır. Deməli burdakı gül isimdir. Digər güllər isə güləyəndəki və güllükdəki güllər isə fel olduğuna görə bu eyni köklü olmaz. Çünki güllüş burada qaydanı pozur. Üzücü üzmək felindən üzücü yaranıb. Üzmək felindən üzgün yaranıb üzmək felindən üzüntü yaranıb. Deməli burada hər üç söz uyğundur. Doğru cavabımız elə B bəndi olacaq. Ələk sözü əl ismi sözün köküdür. Ələmək felindən yaranıb. Ələk is ələk ismi. Əlvan özü sadə sözdür. Əlcək yenə yəni əldən yaranıb. Burada əlvan sözü sadə söz olduğu üçün ardıcıllığı pozur. Ona görə C olmaz. Ağartı sözünün kökü ağ ağdan ağarmaq ondan ağartı. Burada ağımsöv sözünü veriblər, bu deməli sifətin dərəcəsidir. Ə, sifətin dərəcələri isə morfoloji üsulla yaranan dərəcələri nə leksik, nə də qrammatik şəkilçilər hesab olunur. Burdakı məsələn dəqiq qaydanı pozan ağlağan sözüdür ki, sözün kökü ağlamaqdır. Ona görə də sırf ağlağan sözünə görə ə, biz deyirik ki, D variantı dəqiq olaraq səhvdir. Ağımsöv sözü haqqında Dəqiq bir şey demək mümkün deyil, çünki DİM-in yəni imtahan proqramında hər hansı bir məlumat qeyd olunmub ki, yəni bu tipli sözləri DİM nə götürür, dəqiq olaraq açıqlanmır. Və həmçinin fikir verirmisinizsə, söz yaradıcılığı bəndi də toplunun 2009-cu il test toplusunu işləyəndə orada da yəni, sifətin dərəcələrini heç bir sualla salmayıblar. Keçək E variantına. Yazar sözü ə, deməli yazmaq felindən Yazır sözü yazır burada iki cür düşünmək olar. Həm leksik, həm qrammatik hər iki kimi düşünmək olar. Yazır sözü amma hər zaman ir qrammatikdir. İndiki zamanda sadə söz olduğu üçün A variantı olmayacaq. Yazacaq sözü də həmçinin yaz yazacaq sözü E variantı ona görə olmaz. Doğru cavab B bəndi olacaq. 3. Church qrammatik, leksik, leksik, qrammatik sxeminə uyğun gələn sözü göstərin sizinkilərdən sözündə sözün kökü siz, sizin qrammatik, sizinki leksik, lər qrammatik, dən qrammatik. Burada bir leksik var. Şərtdə isə 2 dənə leksikdir. Ona görə a olmaz. Qorxumuzdan qorxmaq felindən qorxu ismi bizim qorxumuz qrammatikdan qrammatik tanışlığımız sözünün kökü tanımaq, tanış, tanışlıq, ımız grammatik, ı grammatik. Sonra daimcildəklər, daı sözün kökü, m mənsubiyyət, gil leksikdəki leksik, lər grammatik. Qonaqlıqlarda sözün kökü qonaq, lıq leksik, lar və da grammatik. Deməli uyğun gələn sxemimiz olacaq D variantı, grammatik, leksik, leksik, grammatik. Keçəri 4-cü sualla. Mütəda ilə xəbər arasında miqdayətə görə uzlaşma pozulmuşdur. Şaxta vurar gür sular. Burada uyğunluq pozulmayıb. İldırım çaqar gedər. Burada da pozulmayıb. Su gəlib axar gedər. Yenə pozulmayıb. Dostlar dar gündə gələr. Baxın, dostlar sözü lar cəmdədir, mütəda da bu. Gedər nə edər, gələr. Mütəda və xəbər arasında. Əgər mütəda Burda gördünüz insan anlayışı bildiribsə, cəmdəd isə dostlar gələrlər olmalı idi. Çünki burda kəmiyyət özünü mütləq göstərməliydi. Yəni kəmiyyətə görə uzlaşma burada pozulmuşdur. D variant. 5-ci sual. Hansı söz birləşməsinin hər iki tərəfi sifətlə ifadə olunub? Sevimli sifətdir, peşə isimdir. Burda peşə pozdu A variantında. Nəcib necə sifətdir, insan isimdir. B bəndində insan pozdu. Müdriç necə? Sifətdir, qoca necə? Sifətdir. Müdriq qoca bir yerdə söz birləşməsidir. 1-ci növ təyini söz birləşməsidir. Doğru cavabımız ona görə C-dir. Həmin gözəl, həmin burada əvəzlikdir, sifət deyil. Ona görə D olmaz. Xeyirxahların yolu. Xeyirxah necə? Sifətdir. Yol isimdir. Yola görə burada E variantı olmaz. Demək doğru cavabımız C-dir. Biri yalnız isim kimi götürülə bilər. Giriş İsim kimi bir də girişmək fel kimi işlənə bilər. Maqəmək artıra bilərəm. Barış nə? Barış oldu, bir də barışmaq. Bunu da kiçir düşünə bilərəm. Döyüş baş verdi, bir də döyüşmək feili iki cür düşünülə bilər. Görüş baş tutdu, bir də görüşmək feili. Yürüş isim kimi olur, amma yürüşmək deyə bir fel olmadığı üçün yürüş sözü yalnız isim kimi götürülə bilər. Keçirək Növbəti sualımıza. 7. Hansı nümunədə idarə əlaqəsi var? Doğrudur, artıq idarə əlaqəsi hal-hazırkı proqramımızdan kənara çıxdırılıb, amma yenə də izah eləyək. Aslı tərəfində hal şəkilçili olan nümunə idarə əlaqəsidir. Sevimli dost, burada sevimli də hal şəkilçisi yoxdur. Bəkdən danışmaq, necə-nəcür dən burada leksikdir. Ona görə hal şəkilçisi yoxdur. Geriyə dönmək. Ə burada ismin yönlük halıdır. Demək, doğru cavab C variantıdır. Gördüyü mənzərə burada hal yoxdur, tarixə hadisə, necə hadisə? İ, e, burada leksikdir. Ona görə burada da yoxdur. Doğru cavab C bəndidir. 8. Vurğusu 3-cü hecaya düşən sözləri müəyyən edin. Coqrafiya ra hecəsinə düşür. Yəni 2-ci heca. Fizika i-yə düşür, yəni 1-ci heca. Ekologiya lo hecəsinə düşür, yəni 3-cü heca biologiya burada da lo hecasına düşür, yəni 3-cü hecadır. İnformatika burada ma ya düşür. Bu da 3-cü hecadır. Yəni 3-cü hecəyə düşən sözlər olacaq. Doğru cavab 3, 4 və 5. Keçiririk növbəti suala 9. Uyğunluğunu müəyyən edin. Kişi evin beyini, qadın isə ürəyidir. Qar kimi ağ olsan da iftiradan qurtula bilməzsən, igid özü üçün doğlar, başqaları üçün ölər. Tabeli mürəkkəb cümlədir. Qar kimi ağ olsan da, dedik ki, tabeli mürəkkəb cümlələri necə müəyyənləşdiririk? Vergüldən sol tərəfdəki hissəni çıxardırıq və nöqtə qoyuruq. Də yəni təsəvvür edin ki, qar kimi ağ olsan da deyib nöqtə qoyuram və bu tərəf yoxdur. Qar kimi ağ olsan da dev bir nöqtə qoyacağın bir cümlə ola bilərmi? Xeyr, çünki cümləni tamamlanmaq lazımdır. Yəni qar kimi ağ olsan da nə davamı gəlməlidir. Demək bu digər tərəfdən aslı olan tabili mürəkkəb cümlədir. 2-yə şey uyğun gəlir ona görə də A variant. Sonra həm cins xəbərli cümlənə axtarırıq. İcid özü üçün doğlar, başqaları üçün ölər. Nə edər doğlar kim? İcid. Nə edər ölər kim? Yenə icid, yəni icid doğlar, icid ölər. Burada hər iki xəbərə icid müfəddası aid olduğu üçün burada həm cins xəbəri var. Osı uyğun gəlir ona görə B variantı. Şəxsiz cümlədir. Kişi evin beyinidir, qadın ürəyidir, qar kimi ağ olsan da iftiradan qurtula bilməsən, sən qurtula bilməzsən. İcid doğlar, icid ölər. Burada bütün cümlələrin öz mübtədası və xəbəri olduğu üçün şəxsiz cümlə yoxdur. Ona görə C bəndə heç birinə uyğun gəlmir. Ümmi şəxs cümlədir. Həmçinin yenə burada ümmi şəxs cümlənə xəbəri ya ikinci şəxsin təkində olmalıdır, ya da üçüncü şəxsin cəmində. Deməli, İcid doğular, başqaları üçün ölər. Burada hər hansı ümmi şəxs məzmunu yoxdur. Qar kimi ağ olsan da, iftiradan qurtula bilməzsən, sən qurtula bilməzsən. Burada sənə aiddir sirr ümmi şəxsə yəni hamıya aid deyil. Ona görə də D bəndi heç birinə aid deyil. Tabesiz mürəkkəb cümlədir. Ki evin beynidir, buradan dir ixtisar olunub. Qadın isə ürəyi dir. Yəni burdakı cümlələr müstəqil cümlələrdir. Deməli 1-ə uyğun gəlir E variant. Yəni 1E 2A 3B bəndi burada doğru cavabımız olacaq. Keçirək 10-cu suala. Şəxsi cümlələrlə bağlı uyğunluğu müəyyən edin. Bu sözü eşidəndə ananı fikir apardı. Biz evə atanda gecədən xeyli keçmişdi. 3 gündən sonra troların ad günüdür. Xəbəri frazeoloji birləşmə ilə ifadə olunub. Ananı fikir apardı. Fikir aparmaq frazeoloji birləşmədir. Birə uyğun gəlir elə A variantı. Xəbəri ismi birləşmə ilə ifadə olunub. İsmi birləşmə Üç gündən sonra Turalın ad günüdür. Nə deyir? Turalın ad günüdür. Xəbər ismin birləşmə ilə ifadə olunub. 2 ünsə yuğun gəlir, B bəndidir. Xəbərin məlum növ feillə ifadə olunub. Nə etmişdi? Keçmişdi. Məlum növ feildir. Bəli. 2 uyğun gəlir C-yə. Xəbər imsul növ feillə ifadə olunub. Hər hansı məçul növdən söhbət getmir burada. Xəbəri isimlə ifadə olunub. Xeyr. Burda isimlə ifadə olunan xəbər yoxdur, biri söz birləşməsidir, biri feildir, digəri frazeoloji birləşmədir. Ona görə D və E variantları heç birinə uyğun gəlmir. 1A, 2C, 3B olacaq. Bu günlük izahlardan bu qədər. Növbəti video izahlarda görüşərik. Sağ olun. <laughs>